Paxlavanın hazırlanması çox rahatdır. İlk öncə xəmirini hazırlamaq lazımdır. Bunun üçün 1 kg un götürmüşəm, 10 qram quru maya əlavə edirəm, 2 ədəd yumurta, ağlı sarığı əlavə edirəm. Əvvəlcə xəmiri qaşıqla qarışdırıram. Bir-bir ərzaqları əlavə etdikcə qaşıqla qarışdıracam, daha sonra əlimə xəmir yoğuracam. 180 qram xamadan istifadə edirəm. Qram yağ əlavə edirəm, kərəyağı da ola bilər, margarin də ola bilər, ərinmiş halda əlavə etdim. 2 xorək qaşığı qədər şəkər tozu əlavə edirəm və qaşıqla qarışdırıram. Çünki apardığı qədər istifadə edirəm. Gördüyünüz kimi xəmir yoğururam. Yumuşaq bir xəmir alınmalıdır. Xəmiri yoğurduqdan sonra 30-45 dəqiqə ərzində gözləməyə qoyacağım ki, biraz mayalansın. Gördüyünüz kimi yumuşaq bir xəmir alındı. Onu da deyim ki, paxlavanın xəmirini çox gözlətmək olmaz. Çünki pişdiyi zaman qatlar da bilinməyəcək. Yəni, azca mayalansa bəs edir. Xəmiri gözlətdiyim müddətdə mən içlik hazırlayıram. İçlik üçün bizə 300 qram qoz ləpəsi lazımdır. Mən qoz ləpəsini əvvəlcədən qızdırdığım sobada 5-7 dəqiqə ərzində qabığı çatlayana qədər qızardıram. Daha sonra qoz çəkən maşından keçirdəcəm. Əgər siz istəsəz, qozun qabını təmizləmədən də yəni bunu etmək olar, yəni onu qızartmağa ehtiyac yoxdur. Bir də onu deyim ki, bir çox xanımlar olur ki, qozu ət çəkən maşından çəkirlər, əsla bunu etməsinlər, o zaman qozun yağlılığı gedir. Amma qoz çəkən maşından çəkdikdə qoz quru olur, yağı öz tərkibində qalır. Və 300 qram qoz ləpəsinə 300 qram şəkər tozu əlavə edirəm. Mən burada biraz 500 qram istifadə etmişəm. Yəni 500 qram qoz ləpəsi və 500 qram şəkər tozundan istifadə etmişəm. Qozla şəkər tozunun miqdarı eyni olmalıdır və bir paket vanil əlavə edirəm. O da ona bir aromat verir. 500 qram qoz ləpəsindən olan içlik 2 tava paxlava üçün nəzərdə tutulur. 400 qram kərəyağını əridirəm, paxlavanın arası üçündür bu yağ. Yarım çay qaşığı qədər sarı kök əlavə edirəm yağa. Xəmirimiz artıq mayalandı və onu kündələrə ayıracam. 10 kündəyə ayırıram, 2 kündəni daha iri ölçüdə götürürəm alt və üst qatı üçün. Və un səpərək xəmiri açmağa başlayıram. Açdığım lavaşı tavanı azca yağlayıb tavaya səririm. Qıraqlarını tavaya möhkəmlətmək lazımdır. Daha sonra arasını yağlayıram. Paxlavanın yağını bol etmək lazımdır. Çünki paxlava yağlı olanda daha dadlı olur, quru olanda dadsız olur. İçliyi də səpmişəm və ikinci kündəni açmağa başlayıram.
Eyni qaydada lavaşı üzərinə sərib və qıraqlarını tavaya möhkəmlədirəm. Paxlavanın arasını mən bol yağla yağlayıram. Çünki bəzən olur ki, bəzi qadınlar sobadan çıxarır, yenidən arasına yağ gəzdirir və yenidən sobaya qoyur. Düzdür, mən də elə edirəm, amma çox vaxtı arasını bol yağ etdiyim üçün ehtiyac olmur ki, yenidən yağ gəzdirim. Eyni qaydada lavaşları açıram. Paxlavanın arasına içliyi çalışın, nə çox az tökün, nə də çox tökün. Az olanda çünki quru olur, dadsız alınır. Eyni qayda ilə yağlayıb içlik səpirik. Amma sonuncu, 10-cu kündəni yağlamaq lazım deyil. Və nəhayət 10-cu kündəni səliqə ilə açdıqdan sonra paxlavamızın üzərinə səliqə ilə səririm. Paxlavanı səliqə ilə kəsirəm. Qeyd edim ki, paxlavanı kəsdikdən sonra üzərinə yumurta sarısı çəkmək lazımdır. Bəzən olur ki, xanımlar səhvən əvvəlcə yumurtanın sarısını çəkir, daha sonra kəsməyə çalışır. Elə olan halda paxlavanı kəsmək çətin olur. Demək olar ki, səliqəsiz elənti alınır. Ona görə əvvəlcə paxlavanı kəsib, daha sonra yumurtanın sarısını üzərinə çəkirik. Paxlavanın üzərini mən qabığı təmizlənmiş fındıqla bəzəmişəm. Qoz da ola bilər, kim necə istəyirsə. Paxlava bişdiyi müddətdə mən üzəri üçün şərbət hazırlayıram. Şərbətə 2 stəkan şəkər tozu və 2 stəkan su əlavə edib qaynadıram. Beləcə qaynara düşdükdə artıq hazırdır. Paxlava artıq bişib, bişdikdən sonra isti-isti bıçaqla həmin kəsiklərin yerindən bir daha gedirəm ki, bir-birinə yapışmasın da. Ola bilər ki, bişdiyi zaman bir-birinə yapışsın və bıçaqla kəsirəm. Paxlava biraz soyuduqdan sonra ilıq halda olduqda onun üzərinə şərbətini gəzdirəm. Şərbət də ilıq olmalıdır, yəni soyuq halda olmalıdır. İsti qətiyyən olmaz. Paxlava süfrəyə verilməyə tam hazırdır.